Karantin rejimində evdə qalın tələblərini pozan vətəndaşlara qarşı reyd keçirilib. Tovuz polisi bir gündə 30-a yaxın vətəndaşı inzibati qaydada məsuliyyətə cəlb edib. Qaydaları niyə pozursunuz sualını isə vətəndaşlar özlərinə məxsus arqumentlərlə izah ediblər. Xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq əhali arasında fərdi izah etmə, xəbərdarlıq işlərinin aparılmasına baxmayaraq hələ də bu tələbləri bilərəkdən pozan vətəndaşlar var. Tovuz rayon polis şöbəsi koronavirus infeksiyasının sürətlə yayılma təhlükəsini nəzərə alaraq tədbirləri davam etdirir. Polis əməkdaşları rejimin tələblərini pozanlara qarşı əhalinin sıx toplaşdığı ərazilərə, park və xiyabanlarda reyd keçirib. Reyd zamanı 30-a yaxın vətəndaş müvəqqəti saxlanılıb və barələrində inzibati xətalar məcəlləsinin müvafiq maddələrlə cərimə tətbiq edilib və izahatlar verilib. Sakinlərə xüsusi karantin rejiminin tələblərinə və sanitar-epidemioloji normalara ciddi əməl etmələr tövsiyə edilib və əks halda tələblərə əməl etməyənlərin inzibati və cinayət məsuliyyətinə cəlb olunacaqları onların nəzərinə çatdırılıb. Bu istiqamətdə tədbirlər karantin rejimi müddətində davam etdiriləcək. Zərurət olmadığı halda vətəndaşlardan evlərindən çıxmamaları və xüsusi karantin rejiminin tələblərinə riayət etmələri tələb edilir. Sen soğan alın, kucağımın başına getirme. Ay yoldaş, zahmet olmasa. Ay yoldaş, durmuram, ben niye çekmezsin? Zahmet olmasa. Niye çekmezsin? Yok, yine dikene kaydalar ayet edemezsiniz. Eldeğiniz alın, maskeniz alın. Sonradan takma fayda vermiyor. Servisi de fayda. Bir tanesi dikene kaydalar ayet edemezsiniz. Ayet edemediğiniz dediler. Servisinleri umvara taktırırsınız. Hemen son posunuz yanınıza. Rayon polis yönetmeyecek. Barınızda inzibat kadar meselesi 111. maddesinden inzibat protokol tarzı bulunuyor. İstifadele versiniz. Bu ölçe bahçe sarandamınla da öyle oynuyorsunuz ha. Başını eleme. Nedir baş? Nedir baş? Getir baş. Hadi usta. Onlar da götürün. Gel ya. Çetin maşını. Çetin. Eyleşin bana. Bak